Bu şiirdə yenidən qurma deyəndə Qarabasor nəzərdə tutulur. Manuçarov deyəndə isə o vaxtı tikinti işinə rəhbərlik edən mərmər zavodu olan Manuçarov, hansı ki Azərbaycanlıların Qarabağdan köçürülməsində əsas rollardan birini oynayırdı. Gəlin indi biz başlayaq söhbətə. Hörmət bənd olur həmişə hörmətə. Çalış dostum sən güc vermə qeybətə. İndi bizə qeybət etmək yaraşmır. Arif olan məclisdə boş danışmır. Dost bilirdim ermənini, gürcünü, kələyindən tanımırdım türkünü. Manuçarov qaytar xalqın mülkünü. İndi bizə qeybət etmək yaraşmır, Arif olan məclisdə boş danışmır. Manuçarov, mən bilirəm tayın var, rüşvətxorsan, 50 yerdən payın var. Moskvada Mixail tək dayın var. İndi bizə qeybət etmək yaraşmır, Arif olan məclisdə boş danışmır. Aşkarlıqdan indi çoxu dən vurur. Rüşvətxor işini yenidən qurur. Dələduzlar ona buna tor qurur. İndi bizə qeybət etmək yaraşmır. Arif olan məclisdə boş danışmır. Ürəyimdə deyiləsi sözüm çox. Ticarətdə yenə qayda qanun yox. 10 manata qarnın olmayacaq tox. İndi bizə qeybət etmək yaraşmır. Arif olan məclisdə boş danışmır. Arif olan məclisdə boş danışmır.